Şahane verir. Rabadov'un ödülmesi. Reşat Sadıkov zerbesi. 15 yıl evvel atılan temel. 15 yıl evvel alovlanan ümidler. 15 ildir bizi cuşa getiren sevinç. Her halledici gol yadımızdadır. Her hakim səhvi gözlerimizin önündədir. Her acı məğlubiyyətin ağrısı indi də ürəyimizdədir. Amma heç bir qələbəni də unutmuruq. Almatadan Varşavaya. Afinadan Budapeştə. Rəqibin diqqətini özünə cəlb etdi və vaci, vaci. Nikosiyadan Moldeyə qədər. İndi daha bir şərəfli yola çıxırıq. UEFA Avropa Liqasının playoff mərhələsində Braqa ilə tarixi qarşılaşma. Bütün Azərbaycanın ürəyinin eyni anda döyünəcəyi 90 dəqiqə. Fevralın 15-i saat 23:55-dən etibarən Braqa-Qarabağ qarşılaşması CBC Sportda.